videonu istədiyiniz yəni yazdırdığınız hər bir məsləhətçiyə təqdim etsəniz, onlar da bu istiqamətdə yönləndirsəniz, çox qısa müddətdə ən hündür dağları fəth edəcəksiniz. Ona görə də uğurlar hər birinizə. Gəlin baxaq. Biz e, nə etməliyik ki, qızıl direktor olaq? Və birlikdə pul qazanmaq üçün Yəni 3 istiqamətdə pul qazanırıq. Gəlin baxaq hansı istiqamətdə. 1. Pula gənais etmək e, yolu ilə pul qazanmaq. Bu nə deməkdir? Yəni siz hansı marketə, böyük marketə gedəndə sizə deyirlər ki, bu məhsulu gəlin 20% endirimlə, heç 20 olmasın, 1% endirimlə alın və üstündə hədiyyə qazan. Elə bir şey gəli mümkündür. Amma siz Bizim şirkətə qeydiyyatdan keçəndən sonra bilirsiniz ki, bütün məhsulları minimum 20% və yaxud maksimum 26% endirimlə əldə edirsiniz. Bundan əlavə bilirsiniz, bizim kuponlarımız var. Kuponla 30%-dən 70% endirimlər qazana bilərsiniz. Ayda bir dəfə hansısa bir endirimli, 70% endirimli, yəni orada aksiya yerində yazılır rasprodaja, yəni endirimlər çıxır qarşınıza. Yəni İstənilən vaxt siz qeydiyyatdan keçtisizsə, şirkət sizə istifadə etdiyiniz, özünüz üçün, öz eviniz üçün aldığınız məhsulları endirimlə sizə təqdim edir. Plus üstündə hədiyyə verir sizə. Biz mən hər dəfə deyirəm görüşlərdə və bir çoxları gülür, deyirəm ən pinti insan Həftədə 1 dəfə başını yuyur. Ən pinti insan gündə 1 dəfə dişini sürtür. Bizim məhsullarımız elə məhsullardır ki, hər birinizə istifadədə yarayandır. Şampunumuz var, hər bir evə lazımdır. Balzam var, antiperspirant var, yayın, ən mövsüm vaxtında, hətta insanlar qışda istifadə eləyir. Kapron koloqodqaları var, bizim hər birimizin hər bir... elə bir qadın yoxdur ki, kapron koloqodqa geyinməsin. Qab şampunumuz var. Paltar üçün ıı, yuyucu vasitələrimiz var ə canım sizə desin, diş pastamız, mərcumuz, ondan sonra yenə yəni, əl kremi, ayaq kremi, üz kremi, pomada, karandaş hansı bir qadın bularsız. Ola bilər kosmetika vurmasın, amma ev kosmetikamız var. Yəni hər ə, sağlamlıq üçün vasitələrimiz var. Bunların hər birini siz gənayətlə özünüz üçün, öz eviniz üçün əldə edirsəsə, bu artıq sizin üçün qazancdır. İkinci əsas qazancımız şirkətdə üz olmaqla satış kataloq özü satır. Bu nə deməkdir? Siz kataloqu kimlərəsə təqdim edirsiniz, onlar sizdən kataloqdakı məhsulları sizdən istəyirlər özləri üçün. Yəni kataloq özü satır, kataloq özü təqdim edir. Siz yorulmursunuz, məhsulu təqdim etməlisiniz. Kataloqlar haqqında məlumat var. Hansı qoxunu verir, hansı yeyir, hansı tərkibdədir. Üstündə hamısının üstündə satış qiyməti var, əldə etmək qiyməti var və şirkət hətta özünün qara qiymətindən də endirim, qırmızı qiyməti kataloq üçün təqdim edir ki, müştərilər onu görəndə deyirlər, "A, nə yaxşı, bu 70 manat idində 60 manata düşüb, 50 manat idində 30 manata düşüb, 40, 50% endirim təqdim edir və müştərilər artıq onu endirimlə alır. Şirkət sizin üçün isə O kataloqdakı qiymətdən də 226 faiz zendirim verir. Artıq siz satışla pul qazanırsınız. Yəni kimlərsə kataloqa baxır, məhsulu istəyir, siz onlara o məhsulu vasitəçi olaraq şirkətdən alıb onlara təqdim edirsiniz və şirkət bunun müqabilində sizə 226 faizi anında siz sifariş verəndə sizə geri qaytarır. Deməli sizin bir qazancınız özünüz üçün aldığınız məhsulları endirimlə əldə edirsiniz. İkinci qazancınız satış vasitəsilə əldə edirsiniz. Yəni özünüzə pul qazanırsınız. Üçüncü əsas qazancdır. Üçüncü ən yaxşı gəlirli qazancdır ki, bu gün mən sizə məhz bu ə, videonu təqdim edirəm ki, qızıl direktor olmaq, qızıl direktor olmaq üçün şəbəkə yaratmaq lazımdır. Şəbəkə yaratmaq üçün qızıl direktora gələn addımlar var. Bu addımlar mən sizə indi təqdim eləyəcəm. Ə, mən brilliant direktor olaraq Altekin baxışı, yəni mən artıq məni hər kəs tanıyır. Ə, mən brilliant direktor olaraq bir kataloq dövründə minimum 2500 manat ə, qazanc əldə eləyirəm, minimum. Amma mən Siz mənə deyən görüm, bunu satışla əldə edə bilərəmmi? Satışla əldə etmək üçün mən minimum 10 min manatlıq mal satmalıyam bir kataloq ərzində. Bu isə qeyri-mümkündür. Şəbəkədən gələn pul satışda yoxdur. Kimlər ki, satışla məşğuldur, onlar ə, az pul əldə edirlər, qazanc əldə edirlər. Kimlər ki, şəbəkə ilə məşğuldur, Onlar bütün həyatlarını dəyişirlər. Onlar dünyanı gəzməyə çıxırlar. Onlar nələr-nələr əldə edirlər. Vefabirlik şirkətinin ən böyük üstünlüyü odur ki, biz şəbəkə yaratmaqla yaratdığımız şəbəkəni, yarat, yəni məni şəxsən Vefabirlik şirkətinə bağlayan nə onun qazancı deyil, nə onun satışı deyil, nə onun gəzintiləri deyil. Məs vəsiyyət olaraq e, mən e, öz işimi öz övladıma qoymaqdır. Mən 14 il müəllimə işləmişəm və mən səbəb yol gedib başıma hansısa bir bədbəx hadisə gəlsə, mən avariya düşüb ölsəm əgər, mənim işimi dövlət strukturunda və ya xud GHT-də, mən qeyri-hökumət təşkilatlarında da fəaliyyət göstərmişəm. Heç birində mənim vəzifəmi mənim övladıma verən yoxdur. Onlar özləri oxumaldılar, diplom əldə etməlidilər. Bundan sonra onlar istədikləri işdə fəaliyyət göstərə bilərlər. Fabrile şirkətində isə mən brilliant statusumu avtomatik övladıma vəsiyyət eləyə bilərəm. Mənim başıma bir iş gəlsə, mənim yerim batmır. Mənim yerimə mənim övladım keçə bilər. Və ya hətta sağ ikən mən kiməsə özümə qoşa bilərəm. Bundan gözəl nə ola bilər? Hər birinizə uğurlar diləyirəm və keçək növbəti slaydımıza, baxaq görək biz nələri əldə edirik. Bəli, şəbəkə marketinq Şəbəkə marketinq yolu çox gözəl bir, eee, e, necə deyim, qazant əldə etmək üçün olan yoldur. Bunun üçün hansısa statusları keçməli, faizləri keçməli. İlk öncə məsləhətçi gələn, e, bizə fabrikə qoşulan e, məsləhətçi 20% endirim aldı deyir. Əgər o hansısa kataloqda 50 bal sifariş vurursa, o artıq bizim məsləhətçimizə çevrilir və Onun addımları bundan sonra başlayır. Bizdə 20-26 faizdən əlavə, əgər siz şəbəkə qurursunuzsa, şirkət sizə müxtəlif statuslar verir və onlara uyğun əlavə faiz gəlir sizə. Ə, ə, sizin əziyyətinizin müqabilində sizə əlavə pullar verir. Məsəl üçün, siz 3 faizə çıxmısınızsa, deməli 100 baldan 199 bala qədər bağlayan məsləhətçilər qrup bədyomi ilə 3% əldə edir. Onların minimum əmək haqqı 4 manatdır. Yəni o ə, hesablama prosesini mən sizə növbəti təqdimatımda, video çəkilişində təqdim eləyəcəm. 200-dən 599 bala qədər 6% əldə edirsiniz. 600-dən 999 bala qədər 9% əldə edirsiniz. 1000 baldan 1499 bala qədər siz artıq vitse direktor olursunuz. İl baş lider olursunuz, 12% əldə edirsiniz. 1500 balda siz artıq vitse direktor olursunuz, 15% bağlayırsınız. E, 2000 balda baş vitse direktorсуз və nəhayət 3000 balda direktor statusunu bağlayırsınız. Direktor statusunu bağladığınız 910 manat sizin şəbəkənizin pulu hesablanır. Bundan əlavə siz artıq digər qazanclara, digər bonuslara yol açırsınız. Qızıl direktor olanda hansı bonuslar olacaq? Mən səni irəlidə slaydda təqdim eləyəcəm. Hesablama proseslərini mənim digər video çəkilişimdə baxıb öyrənə bilərsiniz. Bu sadəcə ümumi məlumatdır. Bu bizim karyera yüksəliş keçimizdə görürsüz konsultant, lider və direktordan başlayır bizim bonuslarımız. Direktor, baş direktor, gümüş direktor, qızıl direktor, yaqut direktor, brilliant direktor, elit direktor, milli direktor, baş milli direktor, yəni beləliklə bizim statuslarımız qal statuslarımız qalxır. Hal-hazırda Azərbaycanda 2 elit direktorumuz var. Ə ən az 6 brilliant direktorumuz var. Ə bilmirəm, rubin, yaqut direktorların sayı hətta bilmirəm. Mən sizə bu biləkənə çatmaq üçün ilk öncə qızıl direktor statusunu bağlamaq üçün sizə Yeni bir təqdimatı verəcəm. 2 kataloq dövründə qızıl direktor olmaq üçün nə etməli? İnanın, çox sadə, çox asan bir yoldur. Bunun üçün sadəcə olaraq istək lazımdır. İlk öncə məqsəd və istək. Əgər məqsədiniz varsa, siz ona çatacaqsınız. İlk öncə 1 kataloq ərzində direktor statusunu açmağa baxaq. 2-ci kataloqda qızılı bağlayarıq. 1-ci həftə mən özüm Fabrik şirkətinə qeydiyyatdan keçirəm və 50 bal sifarişi kimi yerləşdirirəm. Eyni zamanda bir həftə ərzində minimum 3 nəfəri dəvət edirəm Fabrik şirkətinə. Baxın, gün ərzində kimlər minimum ə, neçə dəfə yemək yeyir? Yəni biz hər birimiz üçün 3 üç dəfə yemək yemək bizim üçün bir qanundur. Mən sizə hər gün demirəm, hər həftə, yəni bir həftə ərzində Cəmi 3 nəfəri dəvət eləyin. Bir həftə ərzində 3 nəfər. Çox ə, belə deyim də ə, az bir şeydir. Yəni bunu bacarmamaq qeyri-mümkündür. 2 günə 1 nəfər. 2 günə 1 nəfər. Yəni bu sizin istəyiniz olsa bunu göydə həll edəyərsiz. Mən hər kəsə deyirəm, siz qarşınıza çıxan hər kəsi dəvət eləyin. Gündə 3 dəfə yemək yeyiniz kimi 3 dəfə 3 nəfəri fəbrik şirkətinə dəvət eləyin. Qoy onların e, günə 3 nəfər bir kataloq 21 gündür, 21 günə 63 nəfər eləyir. Qoy onun 60-ı sizə e, yox desin. 6-sı, 5-i qeydiyyatdan keçirsə, 3-ü qeydiyyatdan keçirsə, bu artıq sizin uğurunuzdur. Və biz qarşımıza şərt qoyuruq ki, 1 həftə hə ərzində hökmən minimum 3 nəfəri qeydiyyatdan keçirək. Həmen 3 nəfər də mənim etdiyim addımları təkrarlayır. Yəni bu videonu siz onlara təqdim edirsiniz, öylədici bir video kimi. Və hər biri 50 bal vuranda, siz artıq Bir həftə ərzində 200 ballıq sifariş vurursunuz və leader statusunu açıb 6% əldə edirsiniz. Axı bizim kataloqumuz bitməyibdi. 21 günümüz bitməyib. Hələ bir həftəmiz bitir. Öndə bizim ikinci həftəmiz var. İkinci həftəyə bu bu təsvirdə daxil olduq. Və mən etdiyim hər bir hərəkəti əlbəttə ki öz məsləhətçilərimə öyrədirəm, onlar təklə təkləlasın. Beləliklə onlar da hərəsi 3 nəfər dəvət eləyir və onlar da dəvət etdiyim hər 3 nəfər 50 bal çıxarışı yerləşdirir. Yəni 2-ci həftə eyni zamanda mən də onlarla bərabər 1-ci həftə 3 nəfəri dəvət etdim. 2-ci həftə mən də 3 nəfər dəvət eləyirəm. Dəvət etdiyim 3 nəfər də hələsi 2-ci həftə 3 nəfəri dəvət eləyir və hər biri dəvət etdiklərimiz 50 bal çıxarışı vurur. Deməli beləliklə 4 nəfər oluruq, mən və 3 nəfər. Hələmiz 3 nəfər gətirəndə bizim cəmimiz 16 nəfər oluruq. 16 nəfər 50 baldan artıq bizim yənmiz 800 bal olur. Biz 9%li lider oluruq. 2-ci həftəmiz bitir, kataloqumuzun bitməsinə 1 həftə var. Biz artıq 800 balı əldə etmişik. Beləliklə 3-cü həftəyə bu formada daxil oluruq. Və bizim dəvət etdiklərimiz Hər biri bizim hərəkətimizi təkrarlayır və hər kəs özündən 3-cü həftə 3 nəfəri dəvət eləyir. Beləliklə onlar da hər biri 50 bal vurur. Və mən də mənim altındakı 3 nəfər də onlar da hərəsi 50 bal vurur. 3-cü həftə böyük bir komanda olur. 16 nəfərlə 3-cü həftə biz keçmişdiksə 3-cü həftə 16 nəfər hərəsi 3 nəfər də dəvət eləndə bu il 64 nəfər. 64 nəfərin 50 balı bu artıq 23%lidir direktordur. Beləliklə biz bir kataloqda özümüzün hər həftə 3 nəfərə yönəldirik. Bacarılıq 5 nəfər eləyib, bacarıq 10 nəfər eləyir. Bir həftədə bacarıq hər günə 1 nəfər eləyək, bir həftədə 7 nəfər olsun. Amma siz təsəvvür edin, bir həftəyə 3 nəfər dəvət etməklə və bizim altımızdakı hər kəs Həftəyə bir C dəfə 3 nəfər dəvət etməklə biz bir kataloqda və dəvət etdiyimiz hər kəs 50 ballı vurursa, biz bir kataloqda 3200 ballı vurub direktor statusunu bağlayırıq. Əgər bizim dəvət etdiklərimiz 50 ballı etmir. Sadəcə kataloğun arxasındakı 45 manatlıq sifarişi vurursa, deməli biz 3 nəfər yox, biz hesabımızda 9 nəfər tutmalıyıq. Hərəsi 45 manat vuranda gəlib 50 bal eləsin. Yəni bu o qədər sadə bir misaldır ki, yəni bunu etməmək, bunu bacarmamaq məncə ən bacaqsız insan bunu bacarar. Sadəcə həftəyə 3 nəfər dəvət etmək və o insanları 26% həvəsləndirmək. Bilirsiniz ki, 50 balı vuranda məsləhətçi 26% endirim əldə edir. 50 balın üstünlükləri çoxdur. Əgər mən altıma kimləri isə yazdırıramsa, 50 balı vurmalıyam ki, sizə öndə göstərdim. Baxın, ıı, bu endirimlər vardı ha. Mən də qayıdım əvvələ göstərim sizə. Baxın, burdakı faizləri əldə etmək üçün mən altıma kimlər isə dəvət etmişəmsə, onlar qeydiyyatdan keç ə, keçibsə və 50 bal vurubsa, mənə hükmən 50 bal vurmalıyam. 50 bal vurmasam, mən heç bir endirimi əldə etmirəm. Bunun üçün siz hər kəsi başa salmalısınız ki, 50 balı həvətləndirməlisiz ki, onlar insanları dəvət eləyəndə onlardan endirim qazanmaq üçün hökmən və hökmən 50 bal fərqi vurmalıdırlar. Beləliklə bir kataloqun nəticəsi ilə biz direktor statusuna bağladıq. Təbrik edirəm və biz Keçdik 2-ci kataloqun 1-ci həftəsinə. Biz 2-ci kataloqun 1-ci həftəsinə bu səhifədə keçdik və həmin insanlar təkrar 2-ci sifarişlərini yerləşdirirlər. 50 balı vururlar ki, altındakıların endirimlərini götürsünlər və dəvət etdikləri eyni. Biz yalnız özümüzün birinci xəttlə işləməliyik. Biz dəvət etdiyimiz liderləri öyrətməliyik ki, onlar da özlərinin birinci xəttlə işləsinsin. Onlar da özlərinin birinci xəttlə işləsinsin. Və təsəvvür eləyin ki, belə biraz qarışıqdır. Mən 2 xətt, 2 e, hiçsənini buranı da, buranı da yığışdırıram. Bir qol üzərində başa salıram ki, biləsiz ki, ikinci kataloqda necə olur. 2-ci katalqda, yəni bunun üzərində misal çəkirəm bu qolun üzərində. Amma bu qolun etdiklərini təsəvvür edin ki, hər iki qol edir. Və burada 16 nəfər var. 16 nəfər Deməli, həmin qol qızıl direktor öyrədirik, hərəkəti 3 nəfəri dəvət etməklə təsəvvür edin, baxın. Burada 3 dənə qoldum. 3 dənə qol 1 2 3. Yadınızdadsa mən deyirdim, onlar hər halda 3 nəfəri, onlar hər halda 3 nəfəri artıq 3 qol özü ikinci kataloqda qızıl direktoru bağlayır. Yəni etdiyimiz bütün ilk başlıqdan başladığımız prosesləri biz təkrarlamaqla artıq hər həftə yalnız minimum 1 nəfər, 3 nəfər məsləhətçini dəvət etsə, həmin məsləhətçiləri 50 balı həvəsləndirsə və həmin məsləhətçilərə öyrətsə ki, onlar da 3 nəfəri dəvət etsin, yəni axı o məsləhətçi özü 50 balı vurmalıdır ki, dəvət etdiyi 3 nəfərdən də endirim əlavə 3% endirim qazansın. D 2-ci həftədə onları məsləhətçilər də insanlar dəvət eləyir. Onlar da 50 bal vurmalıdır, altından endirim eləsin və siz Beləliklə, cəmi 2 kataloqa bir həftədə minimum 3 nəfər dəvət etsəniz, 2 kataloqa direktor statusunu bağlayırsınız və burdan belə bir nəticə çıxır ki, güc birlikdədir. Fobellikdə bir nəfər şəbəkə yarada bilməz. Şəbəkə yaratmaq üçün hər kəsin qayğısını çəkməlisiz, əl-ələ verməlisiz. Hər kəsə öz bildiklərinizi öyrətməlisiz ki, Bu şirkətdə də uğur qazana sız. Qızıl direktor statusunu bağlamaqla siz nə əldə edirsiniz? Siz dünyaya çıxış əldə edirsiniz. Dominikana-ya getdik, İndoneziya-ya getdik. Bu il inşallah İtaliya sə səyahətidir. Mənim şəbəkəmdən də təbrik eləyirəm Günel ə e, İtaliyaya səyahəti qazanıbdı və qızıl direktoru bağlamaqla siz növbəti dəfə həm statuslar qazanırsınız. Hər statusa görə siz təsəvvür edin qızıl direktoru bağlasaz, siz həm direktorun aldığınız 21 gündən bir maaşdan əlavə, həm direktorun 1200 manat bonusunu qazansınız, həm başdirektorun 600 manatını, həm gümüş direktoru 2400 manatını, həm də qızıl direktoru 3600 manatını. Gəlir 7200 manat səhv etmirəmsə, yox ə miniküz 1800 2400də bu 1800 2400 4200 3600də bu 7800 manat siz təkcə bonus əldə edirsiniz. Təsəvvür edin, 2 kataloqa siz bu səviyyəyə çıxıq qalsaz və növbəti 7 8 kataloq siz ardıcıl olaraq bunu təsdiqləsaz, cəm elir 9 kataloq. 9 kataloğun 6 ay deməkdir. 6 ay ərzində siz təsəvvür eləyin. Həm qazanırsınız. Hər 21 gündən bir minimum 1500-2000 manat əmək haqqı, həm də 7800 manat bonus, həm də xarici ölkəyə səyahət Bundan gözəlinə var. Hesablasaz o qədər çox pullar olur ki. Hər birinizə uğurlar diləyirəm. Çox istəyirəm şəbəkəmdə hər kəs qızıl direktor olsun və böyük bir komanda ilə növbəti səyahətimizə, dünya səyahətimizə çıxaq. Və siz hər həftə dəvət etdiyiniz üç məsləhətçiyə bu videonu təqdim edib bu yolu öyrətsəniz, mən inanıram ki, siz qızıl direktor yox, çox qısa müddətdə partnyoru bağlayarsınız. Hər birinizi sevirəm. Hər birinizə uğurlar diləyirəm.